Bura Azərbaycandır. Bakı vaxtı ilə saat 20-dir. Azərbaycan televiziyasının efirində ASTV xəbəri izləyirsiniz. Xəbərlərin 20 buraxılışını Mümtaz Xəlilzadə təqdim edir. Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. ASTV xəbərinə əsas buraxılışında hər birinizi xoş gördük. Ölkə və dünya gündəmi ilə qarşınızdayıq. Hər zaman olduğu kimi başlayırıq anonslardan. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Kongo Respublikasının Prezidenti Denis Sassou Nguesso ilə görüşdü. İki ölkə arasında sənədlər imzalandı. Dövlət başçıları mətbuata bəyanatlarla çıxış etdilər. 8 il əvvəl Lələtəpə uğrunda döyüşən qəhrəmanlar yenidən böyük qayıdışın ilk ünvanı Çocuq Mərcanlıda. Saat 12:01 radələrində belə biz hərəkətə başladıq. 4-5-ə 15 dəqiqə falan olardı, işləmiş olardı ki, biz artıq düşmənin mövqelərinin üzərindəydik. 4 aprel beynəlxalq mina xəbərdarlığı və mina təmizləmə fəaliyyətinə yardım günüdür. Diqqət, təhlükəlidir mina. Bəli, bu nişan işğaldan azad olunmuş bütün ərazilərimizdə var. İndiyədək nə qədər ərazimiz Ermənistanın ölüm tələlərindən təmizlənib? Ermənistan, Avropa İttifaqı və ABŞ arasında sabah Brüsseldə keçiriləcək görüş region ölkələri üçün yaxşı heç nə vəd etmir. Paşinyan hiləgər siyasət yürüdərək iki stulda oturmaq istəyir. Rəsmi İrəvanın vəziyyəti gərginləşdirmək cəhdləri baş tutacaqmı? Qazaxıstanda terror aktının qarşısı alındı. Krokus City Hall'da baş verən terror aktından sonra terrorçuların növbəti hədəfi Mərkəzi Asiya ölkələri ola bilərmi? Təfərrüatlar Qazaxıstandan birbaşa bağlantımızda. NATO Xarici İşlər Nazirlərinin 2 günlük Brüssel görüşü başa çatdı. Alyansın 75 il yubileyini qeyd edənlərin əsas qayğısı Ukrayna olaraq qalır. İndi isə ətraflı təqdim edirik. Azərbaycana rəsmi səfərə gələn Kongo Respublikasının prezidenti Denis Sassou Nguessonun bugün rəsmi qarşılanma mərasimi olub. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Kongo Respublikasının Prezidenti Denis Sassou Nguessonu qarşıladı. Qaraol Farağat, soldan qarşılamaq üçün. Qaraola! Ol! Fəxri Qaraol dəstəsinin rəisi Kongo Respublikasının Prezidentinə raport verdi. Cənab Kongo Respublikasının Prezidenti, sizin Azərbaycan Respublikasına gəlməyiniz şərəfinə Fəxri Qaraol düzülüb. Qaraol rəisi Polkovnik Leytnant Quliyev. Dövlət başçıları Fəxri Qaraol dəstəsinin qarşısından keçdilər. Salam. Asker. Sağ.
Konqo Respublikasının və Azərbaycan Respublikasının dövlət himləri səsləndirildi. Azərbaycan nümayəndə heyəti Konqo Respublikasının prezidentinə, Konqo Respublikasının nümayəndə heyəti isə Azərbaycan prezidentinə təqdim olundu. Fəxri Qaraoğlu dəstəsi hərbi marşın sədaları altında Azərbaycan Respublikasının prezidenti İlham Əliyevin və Konqo Respublikasının prezidenti Denis Sassou Nguessonun qarşısından keçdi. Dövlət başçıları rəsmi foto çəkdirdilər. Prezident İlham Əliyevin Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso ilə təkbətək görüşü olur. Prezident İlham Əliyevin Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso ilə geniş tərkibdə görüşü keçirilib. Hörmətli cənab prezident, hörmətli qonaqlar, mən bir daha sizi salamlayıram. Azərbaycana xoş gəlmisiniz. Sizin səfəriniz çox böyük əhmiyyət daşıyır və bugün təkbətək görüşdə biz bir çox məsələləri geniş müzakirə etdik. Gündəliyimiz kifayət qədər genişdir. Biz bugün siyasi, iqtisadi, investisiya, energetika və digər sahələrdə mümkün olan əməkdaşlıq haqqında danışmışıq və bütün müzakirə olunan məsələlərlə bağlı bizim fikrimiz üst-üstə düşür. Təbii ki, səfəriniz bizim gələcək əməkdaşlığımıza da çox müsbət təsir göstərəcəkdir. Bizim siyasi əlaqələrimiz daha da möhkəmlənəcək. Ümid edirəm ki, səfərdən sonra əldə edilmiş razılaşmaların icrası nəticəsində, ticarət dövriyyəsində müsbət dinamika yaranacaq. Energetika və kənd təsərrüfatı sektorlarındakı
əməkdaşlıq haqqında biz sizinlə bugün geniş fikir mübadiləsi aparmışıq və yenə də fikir ayrılığı yoxdur. COP29-la bağlı birgə işləməyə hazırıq və bizə verdiyiniz dəstəyə görə sizə təşəkkürümü bildirirəm. Bugün eyni zamanda təhsil, mədəniyyət və digər sahələrdəki əməkdaşlıq imkanlarını da biz müzakirə etdik və bütün apardığımız müzakirələr bir də göstərir ki, bizim vahid mövqeyimiz bu məsələ ilə bağlı vardır. Sizin rəsmi səfərinizdən öncə Konqodan və Azərbaycandan qarşılıqlı sürətdə nümayəndə heyətlərinin səfərləri təşkil edilmişdir. Səfərə hazırlıq məqsədi daşıyan addımlar idi o. Və əminəm ki, bugün imza alınacaq sənədlər və əldə edilmiş razılaşmalar bizim əməkdaşlığımızı böyük dərəcədə gücləndirəcək. Bir daha xoş gəlmişsiniz. Merci, Monsieur le Président. Je dois... Cənab Prezident, mən ilk növbədə sizə təşəkkürümü ifadə etmək istərdim ki, siz bizə şərait yaratdınız, biz sizin gözəl ölkənizi, gözəl şəhərinizi, paytaxtınızı ziyarət edə bildik. Biz uzun müddətdir ki, Bakı haqqında eşitmişik və sizin dəvətiniz sayəsində biz Azərbaycanı və Bakını ziyarət etdik. Buna görə sizə bir daha təşəkkürümü ifadə edirəm. Siz bizim təhbətək görüşümüzün icmalını etdiniz. Mən sadəcə bir-iki şərh vermək istərdim ki, bizim ölkələrimiz arasında çox böyük potensial var və o, bizim əhalimiz üçün inkişafa töhfə verə bilər. Mən məsələn qeyd etmişdim ki, bizim ölkəmizin çox böyük kənd təsərrüfatı potensialı var və biz əkin sahələrinin bəlkə də cəmi 3%-ni istifadə edirik. Bu da o deməkdir ki, yerdə qalan hamısı istifadə üçün hazırdır. Bizim bol su mənbələrimiz və bütün il boyu şəfəq saçan günəşimiz var. Biz bu potensialdan və sizin bu sahədəki böyük təcrübənizdən kənd təsərrüfatımızın inkişafı üçün istifadə edə bilərik. Məsələn, biz Konqoda məhsul istehsal edə və sonra onu ixrac edə bilərik. Mən eyni zamanda bir daha qeyd etmək istərdim ki, bərpa olunan enerji sahəsində də bizim çox böyük potensialımız var. Bütün il boyu günəşimiz var və Azərbaycanın bu sahədəki zəngin təcrübəsindən yararlana bilərik. Prezident İlham Əliyevin və Konqo Respublikasının prezidenti Denis Sassou Nguessonun iştirakı ilə Azərbaycan-Konqo sənədlərinin imzalanması mərasimi olub. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti Rövşən Nəcəf və Konqo Respublikasının Milli Neft Cəmiyyətinin baş direktoru Mayxiyent Raul Ominga Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə Konqo Milli Neft Şirkəti arasında təlim haqqında anlaşma memorandumunu imzaladılar. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin prezidenti Rövşən Nəcəf və Konqo Respublikasının Milli Neft Cəmiyyətinin baş direktoru Mayxiyent Raul Ominga Azərbaycan Respublikasının Dövlət Neft Şirkəti ilə Konqo Milli Neft Şirkəti arasında Kongolais de Rafinage neft emalı zavodunun təkmilləşdirilməsi və genişləndirilməsi haqqında şərtlər razılığını imzaladılar.
Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Naziri Muxtar Babayev və Kongo Respublikasının Ətraf Mühit Dayanıqlı İnkişaf və Kongo Hövzəsi Naziri xanım Arlette Soudan-Nonault, Azərbaycan Respublikasının Ekologiya və Təbii Sərvətlər Nazirliyi və Kongo Respublikasının Ətraf Mühit Davamlı İnkişaf və Kongo Hövzəsi Nazirliyi arasında Ətraf Mühit, Təbii Sərvətlərin Davamlı İdarə Olunması və İqlim Dəyişmələri üzrə Əməkdaşlıq sayəsində niyyət protokolunu imzaladılar. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev və Kongo Respublikasının Prezidenti Denis Sassou Nguesso Azərbaycan Respublikası və Kongo Respublikası arasında əməkdaşlıq haqqında bəyannaməni imzaladılar. Prezident İlham Əliyev və Kongo Respublikasının Prezidenti Denis Sassou Nguesso mətbuata bəyanatlarla çıxış ediblər. Hörmətli cənab Prezident, hörmətli qonaqlar, xanımlar və cənablar, ilk növbədə cənab Prezident bir daha sizi Azərbaycanda səmiyyətlə salamlayıram. Hoş gəlmişsiniz. Sizin səfəriniz tarixi səfərdir, ilk dəfədir ki, Kongo Respublikasının prezidenti Azərbaycana rəsmi səfər edir və artıq demək mümkündür ki, səfərin çox gözəl nəticələri olacaqdır. İndicə biz əməkdaşlıq haqqında bəyannamə imzalamışıq. Bu çox önəmli və sambalı bir sənəddir. Bizim əməkdaşlığımızın gələcək perspektivlərini müəyyən edəcək və əminəm ki, Kongo ilə Azərbaycan arasında güclü dostluq əlaqələri yaradılacaqdır. Bugün həm təkbətək görüş əsnasında, həm də ki, heyətlərin iştirakı ilə görüşdə bir çox önəmli məsələlər müzakirə edildi. Fikir birliyi ifadə edildi. Bizim siyasi əlaqələrimizin bundan sonra uğurla inkişaf edəcəyinə heç kimdə şübhə yoxdur və bugün imzalanmış əməkdaşlıq haqqında bəyannamə bunu bir daha təsdiq edir. Biz bundan sonra da beynəlxalq təşkilatlar çərçivəsində qarşılıqlı dəstək əsasında qarşılıqlı fəaliyyətimizi davam etdirəcəyik. Xüsusilə BMT-də və qoşulmama hərəkatı çərçivəsində. Qoşulmama hərəkatına bu ilin yanvar ayına qədər 4 il uğurla sədrlik etmiş Azərbaycan, Kongonun dəstəyini hər zaman hiss etmişdir. Bizim təşəbbüslərimizə Kongo hər zaman öz dəstəyini vermişdir və bunun nəticəsində sədrliyimiz dövründə qoşulmama hərəkatının institusional inkişafı da təmin edilmişdir. Parlament şəbəkəsi, gənclər, qadınlar platforması məhz sədrliyimiz dönəmində yaradılmışdır və bugün qoşulmama hərəkatı əvvəlki dövrlərə nisbətən daha güclü təşkilatdır. Və bu təşkilatın dünya miqyasında və dünyadakı gedən proseslərdə
oynadığı rolunun artırılması hesab edirəm ki, hamımızın marağındadır. Qoşulmama hərəkatı BMT'dan sonra ikinci büyük təsisatdır. 121 üzvü var və bu təsisatın, bu hərəkatın gələcək inkişafı ilə bağlı biz geniş fikir mübadiləsi aparmışıq. Onu da bildirməliyəm ki, qoşulmama hərəkatından sədirlik dövründə bizim prioritetlərimizin içində neokolonializmə qarşı mübarizə məsələləri durmuşdur. Bugün də bu belədir. Bizim xarici siyasət istiqamətləri arasında bu sahə xüsusi önəm daşıyır. Bir müddət bundan əvvəl Azərbaycanda Bakı Təşəbbüs Qrupu yaradılmışdır. Bu beynəlxalq qurumdur. Bu qurumun əsas məqsədi kolonializmin, yəni müstəmləkəçiliyin yeni təzəhürlərinə qarşı mübarizə aparmaq və bugün müstəmləkəçilikdən əziyyət çəkən xalqları dəstəkləmək və o xalqların hüquqi əsasları üzərində azadlığa qovuşmasını təmin etməkdir. Və Bakı Təşəbbüs qrupu bugün dünya miqyasında böyük hürmətə malik olan qurumdur və yenə də deyirəm ki, bu qurumun nəticələri göz qabağındadır. Biz təbii ki, bugün iqtisadi sahədə də əməkdaşlıq haqqında geniş fikir mübadiləsi aparmışıq. Nümayəndə heyətlərinin üzvlərinə konkret tapşırıqlar verilmişdir. Kongoda bir çox investisiya layihələrində Azərbaycan iştirak etmək fikrindədir. İlk növbədə kənd təsərrüfatı sahəsində, bərpa olunan enerji sahəsində, energetika sahəsində, mədənçilik və digər sahələrdə əməkdaşlıq üçün çox gözəl perspektivlər var. Bugün geniş müzakirə aparıldı, müvafiq göstərişlər verildi və əminəm ki, gələcək aylar ərzində bizim nümayəndələrimiz bir-biri ilə sıx təmasda olacaqlar. Onu da bildirməliyəm ki, rəsmi səfər ərəfəsində səfəri yaxşı hazırlamaq üçün və yaxşı nəticələrə nail olmaq üçün qarşılıqlı sürətdə Kongodan Azərbaycana, Azərbaycandan Kongoya nümayəndə heyətlərinin səfərləri də təşkil edilmişdir. O səfərlər də göstərdi ki, bizim strateji əməkdaşlıq üçün çox gözəl zəmin var. Bir məsələ də bugün müzakirə edildi və cənab prezident xatırladı ki, vaxtı ilə Sovet dövründə Kongodan olan tələbələr Azərbaycanda ali məktəblərdə təhsil almışlar və bu ənənəni biz bərpa etmək istəyirik və müvafiq göstərişlər verildi. Bir sözlə, mən deyəndə ki, bu səfər tarixi səfərdir, sadəcə ona görə yox ki, bu ilk səfərdir. Hesab edirəm ki, məzmun, mahiyyət nöqteyi nəzərdən də bu səfəri tarixi səfər adlandırmaq olar. Ölkələrimiz arasındakı əlaqələrdə yeni səhifə açılır. Biz öz siyasi iradəmizi ortaya qoymuşuq. Və əminəm ki, birgə səylərlə bütün əldə edilmiş razılaşmalara biz çatacağıq. Mən bugün cənab prezidenti COP29 tədbirində iştirak etmək üçün dəvət eləmişəm və nümayəndə heyətlərinin üzvlərinə də göstəriş verildi ki, bu məsələ ilə bağlı da ciddi əməkdaşlıq təşkil edilsin. Azərbaycan COP29-un prezidenti kimi bu tədbirə çox ciddi hazırlaşır və burada Kongo ilə iki tərəfli formatda və çox tərəfli formatda əməkdaşlıq etmək hesab edirəm ki, məqsədə müvafiq ola bilər. Bir daha, hörmətli cənab prezident, Azərbaycana xoş gəlmişsiniz. Sizə can sağlığı, xalqınıza daim firavanlıq və rifah arzulayıram. Sağ olun.
Monsieur le Président, chers amis de la presse, le Président vient. Cənab Prezident, hörmətli dostlar, media nümayəndələri. Cənab Prezident biraz əvvəl tarixi məqamlardan danışdı və bu həqiqətdir. Biz Azərbaycanla Konqo arasında əlaqələrdə tarixi anlar yaşayırıq. Mən Prezidentə səmimi qəlbdən təşəkkür etmək istərdim ki, bizi dəvət edərək bu rəsmi səfəri reallaşdırmaq üçün bu şəraiti yaradıb. Bu səfər bizə bu ölkənin gözəlliyini, onun iqtisadi inkişafını, Bakı şəhərinin gözəlliyini görmək imkanı verdi. Cənab Prezident, mən bu dəvətə görə sizə təşəkkür etmək istərdim. Prezident bizə Konqo ilə Azərbaycan arasında bütün sahələrdə bu gözəl əməkdaşlıq səhifəsini yaratmaq imkanını verdi. Hesab edirəm ki, Prezident biraz əvvəl apardığımız danışıqların bir sıra aspektlərini çox yaxşı şərh etdi. Mən əlavə etmək istərdim ki, biz xüsusilə qoşulmama hərəkatındakı sədirliyi zamanı Prezidentin liderliyini alqışladıq. Həmçinin biz Azərbaycanın bu yaxınlarda digər ağır mübarizə sahəsində, iqlim dəyişiklikləri sahəsində oynayacağı rolu alqışlayırıq. Çünki Azərbaycan COP29-a ev sahibliyə edəcək. Biz artıq ölkələrimiz arasında qurulmuş əlaqələri alqışlayırıq və Azərbaycanı COP29-a hazırlıq çərçivəsində də alqışlayırıq. Biz Azərbaycan rəsmilərini dəvət etdik ki, iqlim dəyişikliklərinə qarşı mübarizədə ölkəmizin yanında olsun. Biz Prezidentə Konqoda, Brazavildə təşkil etdiyimiz dünyanın ən böyük 3 tropik meşə hövzəsi Amazonya, Cənub-Şərqi Asiyada Borneo, Mekong və Konqo hövzəsi sammitində güddüyümüz məqsədlər barəsində məlumat verdik. Bu sammit ötən ilin oktyabrında keçirildi və biz Prezidentə yalnız bu sammitin uğuru barəsində məlumat verə bilərik. Ondan sammitin nəticələrini nəzərə almasını ancaq xahiş edə bilərik. Çünki bu il Azərbaycan COP29-a ev sahibliyə edəcək. Biz eyni zamanda bu il İyulun 2-sində, 3-ündə Brazavildə keçiriləcək Afrika və Qlobal Meşə Salma 10 illiyi tədbiri barədə məlumat verdik. Bu, Şarm Əl-Şeyxdə keçirilmiş COP zamanı Konqo tərəfindən irəli sürülmüş təşəbbüsdür. Biz Afrika və Qlobal Meşə Salma 10 illiyi ideyasını irəli sürdük. Bu ideyanı konkretləşdirmək, bu layihəni reallaşdırmaq üçün Afrika İttifaqı, BMT və Konqo konferans təşkil edəcək. Biz COP29-un təşkili ilə məşğul olan Azərbaycan rəsmilərini bu ideyanın reallaşdırılması və sonra onun Nyu-Yorkda BMT-nin Baş Assambleyasının növbəti sessiyasında qəbul olunması üçün iyulda bizə qoşulmağa dəvət etdik. Prezident tərəfindən digər əməkdaşlıq məsələlərinə də toxunuldu. Karbohidrogen, kənd təsərrüfatı, mədənçilik, informasiya, bərpa olunan enerji sahələrində iki ölkənin mühüm potensialının olduğu qeyd edildi. Biz öhdəlik götürdük ki, ölkələrimiz arasında qeyd olunan bütün sektorlarda bu əməkdaşlıq inkişaf etsin. Prezident də dedi, biz öz nümayəndələrimizə təlimat verdik ki, bu layihələri yekunlaşdırmaq üçün birgə işləsinlər. Biz danışıqlarımızın nəticələrindən çox məmnunuq. Burada bizə göstərilən səmimi və dostcasına qəbula görə çox xoşbəxtik. Biz inanırıq, düşünürük ki, burada ölkələrimiz arasında əməkdaşlıq istiqamətində
çox yaxşı addım attıq və biz mütləq qalib olacağıq. Ona görə də mən cənab prezidentdən xahiş etdim ki, Kongoya dostluq səfəri etməklə bizi şərəfləndirsin. Mən ona dəvətnamə göndərəcəm və biz prezidenti ölkəmizdə qəbul etməkdən şərəf duyacağıq. Bu da başqa bir tarixi hadisə olacaq. Prezidentin bizim ölkəmizə səfəri məhsuldar əməkdaşlığımızda növbəti addım olacaq. Mən bizim tərəfimizdən ünvanlanan bütün sorğulara müsbət cavab verdiyinə görə prezidentə təşəkkürümü ifadə edirəm. Bildirmək istərdim ki, biz beynəlxalq səviyyədə, istər BMT, istər qoşulmama hərəkatı çərçivəsində, istərsə də digər sahələrdə birlikdə mübarizə aparacağıq. Çünki söhbətimiz zamanı fikirlərimizin bir-biri ilə yüksək səviyyədə üst-üstə düşdüyünü gördük. Prezident və mənim tərəfimdən imzalanan bəyannamə mühüm mərhələdir. Fikrimcə, bu gələcək aylarda və illərdə ölkələrimiz arasında bütün sahələrdə fəaliyyəti istiqamətləndirəcək. Sonda mən bu qəbula və keçirdiyimiz görüşlərin uğurlu olmasına görə prezidentə təşəkkürümü bildirirəm. Yaxşı bu. Prezident İlham Əliyevin adından Konqo Respublikasının prezidenti Denis Sassou Nguessonun şərəfinə rəsmi nahar verilib. Prezidentin mətbuat xidməti Azərtacın sualına cavab verib, indi onu sizə təqdim edirik. Dünən Amerika Birləşmiş Ştatları Dövlət Katibi Antony Blinken ilə Prezident İlham Əliyev arasında telefon danışığı ilə əlaqədar Amerika Birləşmiş Ştatları tərəfindən verilmiş mətbuat açıqlamasında qeyd olunur ki, telefon danışığı zamanı müzakirə olunan məsələlərdən biri də insan hüquqları olub. Bu barədə nə deyə bilərsiniz? Bəli, telefon danışığı əsnasında bir çox məsələlər o cümlədən bu məsələyə də toxunulub. Prezident İlham Əliyev tərəfindən bildirilib ki, insan hüquqları məsələsini bəhanə edərək Azərbaycanın daxili işlərlə müdaxilə cəhdləri tamamilə qəbul edilməzdi. Bir sıra qərb ölkələrinin bu məsələ ilə bağlı ikili standartlara əsaslanan qərəzli açıqlamalarını qəbul etmirik. Bu xüsusdə dövlətimizin başçısı dövlət katibi Antony Blinkinə Ermənistanda müxalifət nümayəndələrinin həbsi, hətta həbs müddətində ölüm hallarının olması, İnsan hüquqlarının pozulması hallarını xatırladıb və bu kontekstdə qərb ölkələrinin səssizliyinin başa düşülən olmadığını, bu kimi faktların məhz ikili standartların bariz nümunəsi olduğunu qeyd edib. Prezident İlham Əliyev telefon danışığı zamanı həmçinin tanınmış jurnalist Julian Assange-ın məhz jurnalist fəaliyyətinə görə uzun müddət fiziki və mənəvi işgəncələrə məruz qalması məsələsini bildirib. Julian Assange-ın Amerika Birləşmiş Ştatlarına ekstradisiya edilmək və edam olunmaq məsələsinin müzakirə edildiyini vurğulayıb. Dövlətimizin başçısı onu da əlavə edib ki, insan hüquqları məsələsinə təkcə lokal deyil, bütövlükdə qlobal kontekstdə baxılması zəruridir. Dörd aprel beynəlxalq mina xəbərdarlığı və mina təmizləmə fəaliyyətinə yardım günüdür. Diqqət, təhlükəlidir mina. Bəli, bu nişan işğaldan azad olunmuş bütün ərazilərimizdə var. İndiyədək nə qədər ərazimiz Ermənistanın ölüm tələlərindən təmizlənib? Başnazir Əli Əsədovla ölkəmizdə rəsmi səfərdə olan Konqo prezidenti Denis Sassou Nguesso arasında görüş olub. Görüşdə ölkəmizin qoşulma mərkatı və digər beynəlxalq təsisatlar çərçivəsində Konqo ilə əməkdaşlıq etdiyi vurgulanıb, bir çox sahələrdə əməkdaşlıq imkanları nəzərdən keçirilib. Azərbaycanın qoşulma mərkatına sədrliyi dövründə COVID-19 pandemiyası ilə bağlı çağırışlara vaxtında və adekvat cavab verilməsi, qoşulma mərkatının təsisatlanması, həmçinin bir çox digər istiqamətlərdə səy göstərdiyi diqqətə çatdırılıb. Səfər çərçivəsində imzalanmış İki tərəfli sənədlərin icrası ilə bağlı məsələlər müzakirə olunub. Azərbaycanda rəsmi səfərdə olan Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso Milli Məclisdə də olub.
Milli Məclisin sədri Sahibə Qafarova Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso'yla görüşdə bildirdi ki, bugün ölkələrimiz arasında beynəlxalq təşkilatlar, xüsusən qoşulmama hərəkatı çərçivəsində qarşılıqlı dəstək və faydalı əməkdaşlıq mövcuddur. Konqo Azərbaycanın qoşulmama hərəkatına sədrliyinin uzadılmasını dəstəkləmiş ölkələrdən biridir və Azərbaycan hərəkata sədrliyi dövründə Afrika ölkələri ilə əməkdaşlığını həm iki tərəfli, həm də çox tərəfli qaydada inkişaf etdirməyə, ümumi maraqlarımızın müdafiəsinə xüsusi diqqət yetirib. Konqo Respublikasının prezidenti Denis Sassou Nguesso prezident İlham Əliyevlə keçirdiyi görüşə dair təəssüratlarını bölüşdü. Qonaq bu səfər çərçivəsində ölkələrimiz arasında imzalanmış sənədlərin qarşılıqlı əməkdaşlığın inkişafına töhfə verəcəyinə əminliyini bildirdi və iki ölkə arasında imzalanmış bəyannamənin tərəflərin siyasi iradəsinin göstəricisi olduğunu dedi. Görüşdə parlamentlər arası əməkdaşlığın ölkələr arasında əlaqələrdə mühüm əhəmiyyətindən bəhs olundu. Spiker sahibi Qafarova Milli Məclisin Konqo Respublikasının həm Milli Assambleyası, həm də Senatı ilə əlaqələrini inkişaf etdirməyə hazır olduğunu qeyd etdi. Görüşdə hazırda regionda mövcud olan vəziyyət barədə və qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparıldı. Nuray Mustafa, Elbrus Musayev, ASTV Xəbər. Türkiyə Böyük Millət Məclisinin NATO Parlament Assambleyasındakı nümayəndəyətinin rəhbəri Mövlüt Çavuşoğlu Milli Məclisdə olub. Sədr Sahibə Qafarova Ulu Öndər Heydər Əliyevin bir millət iki dövlət şüarını rəhbər tutan Azərbaycan və Türkiyənin bütün məsələlərdə həmrəylik və qarşılıqlı dəstək nümayiş etdirdiyini diqqətə çatdırıb. Regionda sabitliyin və təhlükəsizliyin təmin olunmasının vacibliyinə toxunulub. Qeyd olunub ki, bugün Fransa başda olmaqla Ermənistana mənfi təsir edən ölkələr var, lakin Azərbaycan tək deyil. Türkiyə sülhü dəstəkləyir və qardaş ölkə olaraq bundan sonra da Azərbaycanın yanında olmağa davam eləyəcək. Görüşdə qarşılıqlı maraq doğuran digər məsələlər ətrafında da fikir mübadiləsi aparılıb. Ermənistanın silahlandırılması nə rəsmi İrəvana, nə də ümumilikdə bölgəyə fayda vəd eləyir. Türkiyə Böyük Millət Məclisinin NATO Parlament Assambleyasındakı nümayəndə heyətinin rəhbəri Mövlüt Çavuşoğlu jurnalistlərə açıqlamasında belə deyib. Başta Fransa olmak üzere bazı ülkelerin Ermenistan'ı tersine teşvik ettiğini, yani barış anlaşmasını imzalamaması yönünde telkinlerde bulunduğunu biliyoruz. Bunun yanlış olduğunu Fransızlara da her fırsatta, başta Dışişleri Bakanımız Hakan Fidan olmak üzere, Cumhurbaşkanımız ve tüm yetkililerimiz, muhataplarımıza, biz de parlamenterlere, NATO'da da söylüyoruz. Ve burada Ermenistan'ı başka yollarla desteklemeye çalışanlar şunu hiçbir zaman unutmasın. Şuşa beyannamesi çerçevesinde Türkiye, Azerbaycan'ın neye ihtiyacı varsa o konuda her zaman olduğu gibi bundan sonra da yardım edecektir. Bu ülkelerin, efendim bizim hedefimiz siz değilsiniz, Ermenistan'a destek verirken hedef Azerbaycan değildir söylemlerine de biz inanmıyoruz. Burada özellikle ikili görüşmelerin daha faydalı olduğunu düşünüyorum. Evet, farklı ülkeler, Avrupa Birliği bu görüşmelere ara buluculuk yapmak istiyor. Kolaylaştırıcı rolü oynamak istiyorlar. Fakat ikili düzeyde görüşmelerden daha iyi netice çıkacağını düşünüyorum. Səkkiz il əvvəl Lələtəpə uğrunda döyüşən qəhrəmanlar yenidən böyük qayıdışın ilk ünvanı Çocuq Mərcanlıda. Saat 12-1 radələrində belə biz hərəkətə başladıq. 4-5-ə 15 dəqiqə falan olardı, işləmiş olardı ki, biz artıq düşmənin mövqelərinin üzərində idik. Ermənistan Azərbaycanla şərti sərhədə hücum xarakterli dayaq məntəqələri qurur. Kalibir.az saytı bunu əks etdirən görüntülər yayıb. Görüntülərdə ermənilərin Naxçıvanla sərhəddə, eləcə də Azərbaycanın Ermənistanla şərti sərhəd ərazilərində hücum xarakterli dayaq məntəqələrini qurması, müxtəlif istiqamətlərdə uzunmüddətli atəş nöqtələrini yaratması, fortifikasiya qurğularını inşa etməsi əksini tapıb. Qeyd edilir ki, son günlər qərbin vəddərindən ürəklənən Ermənistan sərhəddə təxribat xarakterli fəallığını artırıb və əraziyə qoşunlarını cəmləşdirməyə başlayıb. Hörmətli tamaşaçılar, xəbər verdiyimiz kimi ötən gün Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken prezident İlham Əliyevə zəng edib. Hazırda Amerika Birləşmiş Ştatları qeyri-rəsmi dövlət başçısı rolunu oynayan Blinken telefon zəngi əsnasında bildirib ki, Brüsseldə baş tutacaq görüş hərbi yox, iqtisadi xarakter daşıyır. Bu görüşün baş tutmasına hansı ad qoyulursa qoyulsun, fərq eləməz, niyyət məkirlidir. Brüssel görüşündən öncə Amerika Birləşmiş Ştatları dövlət katibinin zəngi bir sıra məsələlərə aydınlıq gətirdi.
əsas məqam. Washington anlayır ki, Cənubi Qafqazla bağlı istənilən planda Azərbaycanın mövqeyi nəzərə alınmalıdır. Əks təqdirdə istənilən tərtib edilən plan plan olaraq kağız üzərində qalacaq. Bu baxımdan Blinkenin İlham Əliyevə verdiyi izahatda bir neçə məqam da diqqətdən yayınmır. Məsələn, 5 apreldə baş tutacaq görüş Azərbaycana qarşı deyil və görüş siyasi və hərbi yox, iqtisadi xarakter daşıyır. Amerika Birləşmiş Ştatları çox təəssüf kimi nəzərə almır ki, Ermənistan hələ bu gün də işğalçı dövlətdir və Azərbaycanın 7 kəndini, 8 kəndini işğal altında saxlayır. Bu mövqe nəzərə alınmalıdır. İkincisi, Azərbaycan işğala məruz qalan ölkə kimi heç vaxt nə Qərbdən, nə Brüsseldən, nə Amerikadan bu qədər diqqət görmədi. Amma bugün bütün ABŞ-la bərabər Qərb öz gücünü səfərbər edərək həm iqtisadi, həm hərbi, həm siyasi, həm diplomatik, həm kiber texnologiyalarla bağlı Ermənistana yardım etmək istəyir. Yəni bu ajiotajın səbəbi nədir? Əgər beynəlxalq hüquq varsa, əgər doğrudan da bu ölkələr hüquq tərəfdarlarıdırsa, beynəlxalq nizamda bir sabitlik istəyirlərsə, nəyə görə bu gündə hələ faktiki olaraq işğalçı olan Ermənistana bu qədər diqqət dəstək göstərirlər? Brüssel görüşü iqtisadi xarakteri daşısa da yekun hədəf hərbi məqsədlərə nail olmaqdır. Prezident İlham Əliyevin Blinkenlə telefon söhbətində açıqladığı məlumatlar da bunu təsdiq edir. Dövlət başçısı qeyd edib ki, onda olan məlumata görə üç tərəfli görüşə hazırlıq prosesində Ermənistana hərbi dəstək və birgə hərbi təlimlərin keçirilməsi, Azərbaycanla sərhədyanı ərazilərdə hərbi infrastrukturun yaradılması, Avropa İttifaqının Avropa sülh mexanizminin xətti ilə və Amerika Birləşmiş Ştatları büdcəsi hesabına Ermənistanın silahlandırılması kimi məsələlər də müzakirə olunur. Alınacaq hər hansı bir qərar, adı nə olursa olsun, Ermənistanın hərbi siyasi baxımından güclənməsinə xidmət edəcəkdir. Günü bu gün, yəni cəmi bir neçə gün bundan əvvəl Amerika Birləşmiş Ştatlarının hərbi təlimatçıları artıq Ermənistana gəliblər, əvvəlcədən də var idilər. Onlar kiçik və orta zabit heyətini hazırlaşdıracaqlar. İkincisi, kiber təhlükəsizliklə bağlı və deməli müasir hərbi silah və sursatla bağlı, eyni zamanda hərbi mühəndis qurğularının tikilməsinə bağlı günü bugün artıq Amerika Birləşmiş Ştatlarının büdcəsi hesabına Azərbaycanla sərhəddə fortifikasiya qurğuları yaradılır. Bu özü təhlükədir, bu özü təhdiddir. Ona görə adını nə qoyurlarsa qoysunlar, bugün belə bir əməkdaşlıq başlanıbdır. Senari Ermənistanın tam şəkildə Qərbin sərəncamına verilməsini nəzərdə tutur. Ermənistan 30 il ərzində regionda Rusiyanın platsdarmı olub. İndi isə Fransa başda olmaqla Qərbin hərbi platsdarmına çevrilir. Ermənistan faktiki olaraq yarandığı gündən bəri müstəqil dövlət siyasəti yürütməyib və heç öncə faktiki olaraq uzun müddət, 30 ilə yaxın zaman kəsində Ermənistanın bütün mövcudluğu Azərbaycan ərazilərinin işğalı faktor üzərində qurulub. Bəs bu faktor bölgəyə xarici qüvvələrin müdaxilə etməsinə və bölgə uğrunda geosiyasi mübarizələrin qismən də olsa dondurulmasına zəmin yaradıb. Ermənistan Rusiyanın forpost missiyasını yerinə yetirib. İndi isə cəbhə dəyişir. Ermənistanın qərb istiqamətində etdiyi manevrlər ölkənin ərazisinin dövlət olaraq yox, ərazisinin faktiki olaraq prinsip etibarilə qərbin qucağına atılması deməkdir. Digər maraq doğuran məqam isə ondan ibarətdir ki, bütün bu proseslər İranın suskunluğu şəraitində baş verir. Yəni, İran sanki sərhədlərində Amerika Birləşmiş Ştatları və Avropa İttifaqının hərbi bazasının qurulduğunu görmür. Baş verənlərdən onu da qeyd etmək olar ki, regionda hazırda ən zəif durumda olan məhz Ermənistandır. Qərbə çox bel bağlayan Ermənistanı Qərb yarı yolda qoyacaq, digər tərəfdaşları kimi. Başqa bir məqam isə Trump faktorudur. Yəni Donald Trump hakimiyyətə gəlsə, o zaman Cənubi Qafqazı ümumiyyətlə unudacaq. Macron isə daima hər yerdə ucuzmağa davam edir. Ermənistan isə Əfqanistan və Suriya kimi barıt çəlləyinə, terrorçuların narkotrafikin cəmləşdiyi məkana çevriləcək. Kamil Eldaroğlu, Elçin Tağıyev, ASTV Xəbər. 2024-cü il aprelin 5-də Brüsseldə keçirilməsi planlaşdırılan Ermənistan, Avropa İttifaqı və ABŞ arasında üçtərəfli görüşün regiondakı mürəkkəb problemlərin həlli üçün əsas götürülməli olan neytrallıq yanaşmasına zərbə vuracaq. Bu fikirlər Türkiyə Xarici İşlər Nazirliyinin bəyanatında yer alıb. Qeyd olunub ki, Azərbaycanın iştirakını nəzərdə tutmayan bu təşəbbüs Cənubi Qafqazda sülhə xidmət etmək yerinə bölgənin geosiyasi münaqişələr meydanına çevrilməsinə yol açacaq. Stat, üçüncü ölkələri proses kontekstində atacaqları addımlarda regionun xüsusiyyətlərini nəzərə almağa və tərəflərə eyni məsafədən yanaşmağa çağırışımızı bir daha təkrar edirik deyə bəyanatda bildirilir.
Paşinyanın qərb yönümlü siyasətinin səbəbi məsələ hakimiyyətdə qalmaq istəyidi. Aprelin 5-də Ermənistan, Avropa İttifaqı və Amerika Birləşmiş Ştatları arasında Brüsseldə keçiriləcək yüksək səviyyəli görüş region ölkələri üçün yaxşı heç nə vəd eləmir. Rusiyalı politolog, beynəlxalq münasibətlər üzrə ekspert Aleksey Naumov belə hesab edir və onun fikrincə Ermənistan Cənubi Qafqazda vəziyyəti gərginləşdirmək üçün əlindən gələni eləyir. Ətraflı Rusiya üzrə xüsusi müxbirimiz Zakir Müsayevin süjetində. Происходит не только затягивание Армении в орбиту западного влияния. Происходит Sadece Ermənistanın qərbin təsiri orbitinə çəkilməsi baş vermir. Ermənistanın özü qərbə doğru hərəkətlidir. Yəni burada təşəbbüs təkcə qərbdə deyil, həm də Ermənistanın özündədir. Ölkə rəhbərliyi Nikol Paşinyan bu kursu həm özü üçün və görünür ki, həm də ölkəsi üçün faydalı sayır. Hesab olunur ki, qərbə yönəlmiş bu kurs həm Nikol Paşinyanın, həm də komandasının hakimiyyətdə qalmasına, siyasi proseslərə təsir etməsinə imkan yaradacaq. Qərb isə həmişə olduğu kimi özünün ənənəvi, zəif olmayan düsturu ilə hərəkət edir. Siz maksimum dərəcədə xeyir əldə edirsiniz. Məsuliyyətiniz isə minimum olur. Başqa sözlə, regionda qeyri-sabitlik və fəlakət yaratmağa çalışan Vaşinqton və Brüssel üçün bu dəfə zəif bənd İrəvandır. Rusiyalı ekspertin fikrincə, Nikol Paşinyanın qərb yönümlü siyasətində region ölkələri Rusiya, İran və Azərbaycan üçün qırmızı xəttin olduğu aydın görünür. Мы понимаем, что есть красные линии, да, как Biz başa düşürük ki, bu cür məsələlərdə həmişə qırmızı xətt var. Qırmızı xətt isə hazırda Ermənistanda qərb ölkələrinin hərbi güclərinin yerləşdirilməsidir. Bu həm Rusiya, həm hələ sakit duran İran, həm də Azərbaycan üçün qırmızı xəttdir. Azərbaycan başa düşür ki, əgər Ermənistanda NATO gücləri yerləşdirilsə, onlar özünü güvəndə hesab edib, regionda hər hansı təxribat törədə bilər. Hələlik isə Paşinyan hiləgər siyasət yürüdərək iki stulda oturmaq istəyir. Həm deyir ki, Rusiya sərhədçilərinin Rusiya hərbi bazasının ölkədən çıxarılması nəzərdə tutulmur, digər tərəfdən də qərbə doğru böyük addımlar atır. Aydın məsələdir ki, qərb öz maraqlarını təmin etməyə çalışır və Ermənistanın tali onu qəti maraqlandırmır. Qərb üçün Bakı və İrəvan arasında sülh müqaviləsinin imzalanması zəruri olsa da, məqsəd başqadır. Regionda qeyri-stabillik. Rusiyalı ekspertlərin isə fikrincə qərbin birdən-birə Ermənistana hərbi dəstək verməyə hazır olacağını gözləmək də avantyuradan başqa bir şey deyil. Zakir Musayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Moskva. Ermənistanın işğal dövründə ərazilərimizdə törətdiyi ekoloji cinayətlərlə bağlı digər ölkələrin hüquq mühafizə orqanlarına müraciətlər edilib. Baş prokuror Kamran Əliyev Xəzər dənizinin akvatoriyasında ekoloji hüquq pozmalar, dəniz mühitinin qorunması üçün prokurorluq orqanlarının strategiyaları mövzusunda 5 tərəfli görüşdə bunu deyib. 30 ildən artıq işğalda altında olan ərazilərimizi tam azad etdikdən sonra məhz həmin bölgələrdə də eyni zamanda ekoloji vəziyyətin daha da yaxşılaşdırılması, təbii resurslardan səmərəli istifadə olunması üçün çox zəruri addımlar atır. Təbii ki, bu bir mənalıdır, biz bunu bilirik, bizim bundan bağlı faktlarımız da var. Təəssüflər olsun ki, işğal dövründə həmin bizim işğal altında olan ərazilərdə bizim ekologiyamıza, təbii sərvətlərimizə çox ciddi ziyanlar vurulmuşdur. İndi onların aradan qaldırılması üçün dövlətimiz tərəfindən zəruri tədbirlər həyata keçirilir. 4 aprel Beynəlxalq Mina Xəbərdarlığı və Mina Təmizləmə Fəaliyyətinə Yardım Günü kimi qeyd olunur. Minalardan əziyyət çəkən ölkələr arasında öncüllərdən olan Azərbaycan bugün də minaların yaratdığı təhlükələrlə qarşı-qarşıyadır. Diqqət, təhlükəlidir mina. Bəli, bu nişan işğaldan azad olunmuş bütün ərazilərimizdə var. İşğal dönəmində düşmən demək olar ki, torpaqlarımızın hər qarışını ölüm saçan minalarla çirkləndirib. İşğaldan azad olunmuş ərazilərimizə böyük qayıdışı təmin etmək üçün ən vacib məsələ təhlükəsizlikdir. Elə müharibənin başa çatması ilə bərabər azad olunan ərazilərimizin minalardan təmizlənməsinə start verilib. Bugünə də xeyli ərazi gizli düşməndən təmizlənib. İşğaldan azad olunmuş ərazilərdə 129.831 hektar
ərazi minalardan və partlanmış hərbi sursatlardan təmizlənmişdir. Təmizləmə əməliyyatları nəticəsində 116.574 ədəd mina və partlanmış hərbi sursat aşkar edilərək zərərsizləşdirilmişdir. Onlardan 65.585-i partlanmış hərbi sursat, 31.919-u piyada əleyhinə mina və 19.070 ədəd tank əleyhinə mina olmuşdur. Amma bu proses sözlə ifadə olunacaq qədər asan deyil. Uzun sürən təzyiqlərdən sonra Ermənistan Azərbaycana minalarla çirkləndirdiyi ərazilərin xəritələrini təqdim etsə də onların uyğunluğu cəmi 25% təşkil edir. Ağdamda gördüyünüz bu ərazidən yüzlərlə piyada əleyhinə mina aşkarlanıb. Bəli, mina axtaran hər bir minanı aşkarlayaraq onu zərərsizləşdirdikdə hansısa bir insanın həyatda qalmasını təmin edir, onun sağlamlığını qorumuş olur. Lakin bütün bunlara baxmayaraq vətən müharibəsindən sonraki 3 il 5 ay müddətində mina xeyli sayda can aldı. Bizim 350 nəfər mina qurbanımız var. Mina qurbanlarının 70%-dən çoxu mülki şəxslərdir. Hazırda işğaldan azad olunan ərazilərimizin mina və döyüş sursatlarından təmizlənməsi işləri sürətlə aparılır. Ölkə suverenliyinin bərpasından dərhal sonra Xankəndi, Xocalı, Ağdərə kimi ərazilərdə də işlərə start verilib. Lakin ərazinin relyefi, hava şərtləri, xəndəklər, düşmənin keçmiş təminat yolları mina təmizləmə əməliyyatlarını ləngidir. Çətinliklərdən biri də mina xəttlərinin qeyri-standart olmasıdır. Belə ki, ərazidə qarışıq mina sahələri mövcuddur. Piyada və tank əleyhinə olan minaların birlikdə basdırılması, eləcə də müxtəlif marka və təyinatlı minalardan qarışıq minalanmış sahələrin mövcudluğu işin həm təhlükəsini artırır, həm də təmizləmə işlərini ləngidir. Mina axtaranlarımızın hazırki fəaliyyəti mina ilə çirklənən torpaqları təhlükədən xilas etməkdir. Bunun üçün də istifadəsi daha vacib olan ərazilərin partlayıcı və təhlükəli sursatlardan təmizlənməsi önə çəkilir. Sonda bir məqamı da vurğulamağa özümüzə borc bilirik. Azad olunan ərazilərimizin hər qarışında sizi gözləyən bir ölüm tələsi ola bilər. Odur ki, icazəsiz səfərlərdən çəkinmək tövsiyə edilir. Elnur Tofiq, Elmin İspəndiyarov, Nərmin Kərim, ASTV Xəbər, Ağdam. Beynəlxalq mina xəbərdarlığı və mina təhlükəsi ilə mübarizə yardım günü ilə bağlı Mina Təmizləmə Agentliyi və Azərbaycan Futbol Federasiyaları Assosiasiyasının təşkilatçılığı ilə Bakı Olimpiya Stadionunda Qarabağ və Neftçi amputant futbol komandalarının oyunu keçirilib. Oyunda 8-4 hesabı ilə Neftçi komandası qələbə qazanıb. Davam edirik, hörmətli tamaşaçılar. Aprelin ikisinə keçən gecə ordumuz dəqiqələr içində Ohanyan səddini aşaraq düşmən postlarını ələ keçirdi, canlı qüvvəsini və ən əsası texnikasını məhv etdi. Əsas əks hücum əməliyyatı keçirilən ərazilərdən biri də elə Lələtəpə yüksəkliyi idi. Əməkdaşlarımız şanlı zəfərin 8-ci ilində orada döyüşən qəhrəmanlarla birlikdə o müqəddəs yüksəkliyə gedib. Lələtəpə döyüşləri haqqında elə orada döyüşən İgidlərin özlərindən işidir. Səkkiz il keçməsinə baxmayaraq, aprel döyüşlərinin qəhrəmanları sanki birinci dəfədir o yerlərə gedirmiş kimi həyəcanlı idilər. Yol boyu Lələtəpənin və 7 postun alınmasında şəhid olan döyüş yoldaşlarından qürurla danışırdılar. Üzer Nəcafov deyir ki, aprelin ikisinə keçən gecə Lələtəpə istiqamətində 3 qrup əks hücum əməliyyatı həyata keçirib. Ohanyan səddini yarıb, minalanmış ərazi ilə düşmən postlarına yaxınlaşıb. Saat 12:01 radələrində belə biz hərəkətə başladıq. 4-5-ə 15 dəqiqə falan olardı, işləmiş olardı ki, biz artıq düşmən mövqelərinin üzərindəyik. Buranın özündə 21 nəfər erməni burada tələf oldu. Məsələn, buradan aşağıda bir yol gəlirdi, keçmiş yol. İndi göstərərəm sizə. Bu yol vasitəsində onların bir OAZ markalı avtomobillə onlara kömək gəldi. Onlara köməyə gələn qrup elə oradaca məhv oldu.
Həmin gecə təxminən 45 dəqiqə ərzində təkcə üzərində durduğumuz bu Lələtəpə deyil, ətrafdakı 7 düşmən postu da ordumuz tərəfindən azad edildi və bir neçə dəqiqə içərisində hər postda 8-10 düşmən canlısı məhv edildi. Səhərə yaxın başlayan əməliyyatda yüzlərlə erməni məhv edildi. Texnikaları sıradan çıxarıldı. Həmin əməliyyatda Lələtəpə istiqamətində 22 döyüşçümüz şəhid oldu. Postları düşməndən azad edib sağlamlığını itirənlərdən biri də Teymur Əliyev idi. Həmin döyüşdən sonra onun nitqində qüsur yaranıb. Buna baxmayaraq 44 günlük savaşda da yaxından iştirak edib və nitqini tam itirib. Əliyev Teymur hal-hazırda özü üzürlü səbəblərə görə müsahibə verə bilmir. O zaman belə deyək də, hər tərəf yaşıllıq idi, ot basmışdı. Bizim ip, sapyor ipi deyirik, ip yarı yolda qutardı. Orada Teymur otları əzərək, otlardan bizə iz qoydu. Yəni onunla biz onun arxasından keçib gəlib bu üzərində dayandığımız Lələtəpə yüksəkliyin və 7 dənə düşmən postuna ələ keçirdik. Lələtəpənin azad edilməsi ilə Cocuq Mərcanlı kəndinə nəzarət Azərbaycan ordusuna keçdi. Bununla yanaşı Füzuli rayonunun Qazaqlar, Əhmədallılar, Mirzənağlı, Horadiz şəhəri və digər yaxın yaşayış məntəqələri düşmən atəşindən azad oldu. Cocuq Mərcanlı kəndinə nəzarət ordumuza keçdikdən sonra bu yaşayış məntəqəsi yenidən quruldu və 2017-ci ildən başlayaraq sakinlər öz evlərinə geri döndülər. Bununla da kəndin adı Böyük qayıdışın başlanğıcı kimi tarixə yazıldı. Cocuq Mərcanlı düşmənin nəzarətində olduğu illərdə kənd sakini Oktay Həziyev buranı tərk etməyib. Ailəsi ilə birgə kənddə yaşamağa davam edib. Təsərrüfatla məşğul olub. Deyir ki, çətin idi. Amma bir gün torpaqların tam azad olunacağına inandığı üçün hər çətinliyə dözürdü. Dövlətimin yenə də həmin dövr ordumuzun bu ön xətti qoruması sayəsində mən burada yaşamışam. Hazırda da kətdə də yüksək səviyyədə təsərrüfat işləri gedir. Hal-hazırda mən özüm də bir sahibkar kimi də burada da fəaliyyətim var. Nəsibə Hüseynova məcburi köçkün kimi Bakı şəhərində yaşayıb və xəstəxanada tibb bacısı işləyib. Kənd bərpa edildikdən sonra böyük həvəslə geri dönüb. Cocuq Mərcanlıya köçdükdən sonra mən Cocuq Mərcanlı kənd həkim məntəqəsində hal-hazırda yenə də tibb bacısı vəzifəsində çalışıram. Kəndimizdə bizə tikilib verilən bu evlər çox gözəldir. Yəni, üç otaqlı evlə biz təmin olunmuşuq. Hal-hazırda biz özünə məşğulluqla bağlı arıçılıq, bizə 10 yeşik arı verilmişdi, ondan istifadə edirik. İlk oğlum 1992-ci ildə ilk ordu yaranandan orada iştirak elədi, 2 il, 94-cü martın 8-nə qədər orada döyüşdü, axır orada həlak oldu. Lələtəpədə həlak oldu. 4 günlük aprel döyüşündə əldə olunan uğurlar böyük zəfərin müjdəçisi oldu. Cəmi 4 il sonra 44 günlük vətən müharibəsi bizə böyük qələbəni bəxş etdi. İşğal altında olan torpaqlarımız azad olundu. Bugün Cocuq Mərcanlıda olduğu kimi digər azad edilmiş ərazilərimizə də əhalinin geri dönüşü reallaşır. Pərviz İmranoğlu, Elgün Şuşalı, Rəhli Rafiq qızı, Zaur Hüseynov, ATV Xəbər. Prezidentin mətbuat xidmətinin son dəqiqə məlumatını təqdim edirik. Aprelin 4-də Avropa Komissiyasının prezidenti Ursula von der Leyen Azərbaycan Respublikasının prezidenti İlham Əliyevə zəng edib. Telefon danışığı əsnasında tərəflər Azərbaycandan Avropa İttifaqı arasında əməkdaşlığın inkişaf perspektivlərini müzakirə ediblər və bu xüsusda bərpa olunan enerji, nəqliyyat bağlantıları, enerji təhlükəsizliyi və digər əməkdaşlıq sahələri qeyd olunub. Söhbət zamanı 2022-ci ildə Azərbaycandan Avropa İttifaqı arasında imzalanmış enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun əhəmiyyəti ifadə olunub. Azərbaycanın sədrliyinə Bakıda keçiriləcək COP29-un iqlim fəaliyyəti və yaşıl keçid sahəsində əməkdaşlıq üçün əlverişli imkanlar yaratdığı bildirilib. Avropa Komissiyasının prezidenti Avropa İttifaqının humanitar mina təmizləmə fəaliyyətində Azərbaycana dəstək göstərməyə hazır olduqlarını vurğulayıb. Telefon danışığında aprelin 5-də Brüsseldə keçiriləcək üç tərəfli görüş məsələsi qaldırılıb. Prezident İlham Əliyev ABŞ dövlət katibi Antony Blinkenlə müzakirə olunduğu kimi bu görüşlə bağlı Azərbaycan tərəfinin mövqeyini ifadə edib və regional inklüzivliyin vacibliyini bildirib. Qazaxıstanda terror aktının qarşısı alındı.
Krokus City Hall'da baş veren terror aktından sonra terrorçuların növbəti hədəfi Mərkəzi Asiya ölkələri ola bilərmi? Təfərrüatlar Qazaxıstandan birbaşa bağlantımızda. İranın Sistan və Bəlucistan əyalətində polis məntəqələrinə terror hücumu zamanı həlak olanların sayı artıb. Son məlumata görə Rask və Cəbahar şəhərində Ceyş-əl-Ədl terror qruplaşması üzvlərinin törətdiyi hücumlar nəticəsində 11 nəfər həlak olub, onların ikisi polis əməkdaşı, ikisi sərhəd xidmətinin əməkdaşı, 7-si isə İslam İnqilabı Keşikçiləri Korpusunun üzvləri olub. Təhlükəsizlik qüvvələri ilə silahlılar arasında 10 saat davam edən qarşıdurma zamanı 15 terrorçu zərərsizləşdirilib. Hörmətli tamaşaçılar, Moskvadakı terror aktından sonra bir sıra ölkələrdə terrorla mübarizə tədbirləri gücləndirilib. Mərkəzi Asiya bölgəsi isə ekspertlər tərəfindən terrorçuların növbəti hədəfi kimi göstərilir. İndi biz Qazaxıstanın paytaxtı Astanaya bağlanırıq. Xüsusi müxbirimiz Rövşən İlyasov regionda cərəyan eləyən proseslərdən danışacaq. Rövşən, salamlayırıq sizi. Efirdəsiniz, buyurun, eşidirik. Bəli, Rusiyanın paytaxtı Moskvada Krokus City Hall'da törədilən terror hadisəsindən sonra qanlı hadisəyə görə məsuliyyət bölgüsü mövzusunda rəsmi və qeyri-rəsmi mübahisələr davam etməkdədir. Qeyd edim ki, hadisədən dərhal sonra Mərkəzi Asiya ölkələrində bir sıra qabaqlayıcı tədbirlər həyata keçirilib. Çünki ekspertlərin fikrincə terror qruplaşmalarının növbəti hədəfi məhz elə bu region, yəni bu ölkələr ola bilər. Xatırladım ki, Moskvada baş verən qanlı hadisədən dərhal sonra Tacikistan mediasında belə bir xəbərlər yayıldı ki, güya bu ölkədə onlarla terrorçu fəaliyyət göstərir və onlar ifşa edilərək məsuliyyətə cəlb olunub. Lakin bu xəbərlərin yayılmasından dərhal sonra ölkənin Milli Təhlükəsizlik Komitəsi rəsmi məlumatında bildirdi ki, vəziyyət tam olaraq nəzarət altındadır və bu xəbərlər həqiqəti əks etdirmir. Əksinə, belə dezinformasiya yayan şəxslər yerli əhali arasında panika və qorxu yaratmağa çalışırlar. Təbii ki, belə halları nəzərə alaraq bu regionun güc strukturları bütün regionda gücləndirilmiş iş rejiminə keçib. Məsələn, Özbəkistanda artıq bir neçə gündür ki, insanlara müxtəlif sosial media vasitəsilə terora çağırış mesajları gəlməkdədir. Mesajları göndərənlər gəncləri ticarət mərkəzlərində, məktəblər və insanların ümumiyyətlə çox olduğu digər obyektlərdə və yerlərdə partlayıcı vasitələrin yerləşdirilməsini istəyirlər. Hətta bunun üçün lazım olan silah-sursat yerlərini açıqlamağa belə hazır olduqlarını bildirirlər. Təbii ki, Özbəkistanın aidiyyəti qurumları və güc strukturları da dərhal məsələyə öz münasibətini bildirdi və hazırda bu istiqamətdə istintaq işləri aparılır və bu tipli mesajları tirajlayan şəxslərin ifşa olunması istiqamətində müvafiq addımlar atılır. Qazaxıstana gəlincə isə ekspertlər hesab edirlər ki, Rusiyadan sonra terrorçuların növbəti hədəfi məhz elə Qazaxıstan ola bilər, çünki bu ölkə regionun lideri hesab olunur. Qeyd olunur ki, Rusiyadan sonra terrorçuların diqqətinin Mərkəzi Asiyaya yönəlməsi də təsadüfi deyil. Ekspertlər hesab edir ki, Qərbdə və ümumiyyətlə ABŞ-da olan bəzi qüvvələr Rusiya və Çinə qarşı təzyiq göstərmək məqsədi ilə burada mövcud olan terror təşkilatlarının yatmış hüceyrələrindən istifadə edə bilərlər. İstənilən halda terrorla mübarizə məsələsində bütün ölkələrdə məsələ diqqət mərkəzində saxlanılmaqdadır və tədbirlər davam edir. Təhlükəsizliyin təmin olunması istiqamətində və ümumiyyətlə tədbirlərdən söz açmışkən qeyd edim ki, bir neçə gün öncə Qazaxıstanın Aktau şəhərində ölkənin Milli Təhlükəsizlik Komitəsi və prokurorluq orqanları tərəfindən həyata keçirilmiş əməliyyat nəticəsində terror hadisəsi törətməkdə şübhəli bilinən şəxs saxlanılıb. Rəsmi məlumatda bildirilir ki, saxlanılan şəxsin yaşadığı evdən dağıdıcı elementlərdən ibarət olan partlayıcı qurğunun istehsalı üçün komponentlər və digər maddi sübutlar götürülüb. Qeyd olunur ki, saxlanılan şəxs Qazaxıstan ərazisində terror aktı törətməyə hazırlaşırmış. Hazırda istintaq tədbirləri davam edir. Bizim isə bu saatda çatdıracaqlarımız bunlardan ibarətdir. Buyurun, söz yenidən sizdədir. Təşəkkür edirik, Rövşən, məlumat üçün çox sağ olun. NATO dövlətlərinin xarici işlər nazirlərinin 2 günlük toplantısı başa çatıb, görüşün son günündə Alyansın 75 illik yubileyini qeyd edənlər NATO-Ukrayna Şurasının iclasında Kiyevə hərbi yardımların artırılması yollarını müzakirə ediblər. Ukrayna Xarici İşlər Naziri Dimitri Kuleba müttəfiqlərin Kiyevə əlavə hava hücumundan müdafiə sistemləri tədarük etməyə dair razılığa gəldiyini açıqlayıb. NATO-nun baş katibi Jens Stoltenberg isə Ukraynaya yardımlarla bağlı daha çox iş görülməli olduğunu vurğulayıb. ABŞ-nin dövlət katibi Antony Blinken isə Ukraynanın bir gün NATO-ya qoşulacağını, toplantıda bu üzvlük üçün körpü yaratmağa çalışdıqlarını bəyan edib.
Davam edirik, hörmətli tamaşaçılar. Və indi də Ramazan ayında olduqca maraqlı bir hekayə ilə davam edək. O, müsəlmanlara həddindən artıq nifrət edirdi. Hətta məscidə hücum da planlaşdırıb. Amma sonra hücum etmək istədiyi məscidə gedərək müsəlman olur. Bəs bu necə baş verdi? TRT Xəbərin hazırladığı sujetdən biləcəyik. Amerika Birleşmiş Ştatlarının Indiana ştatında yaşayan Richard McKinney minlərlə müsəlmanın qətli etirildiyi Əfqanistan və İraq müharibələrində iştirak edib. Hərbiçi olarkən müsəlmanlara bəslədiyi nifrət hissi ölkəsinə qayıtdığı zaman daha da şiddətlənib. Müslümanlara karşı olan nefreti onu büyük bir eylem yapmaya zorluyordu. Hedefinde yaşadığı bölgedeki işte bu İslam merkezi vardı. McKinney 200 müsəlmanı öldürməyi düşünüb. Bir bomba hazırlamışdım. İndi sənin oturduğun yerin arxasındakı pəncərəyə yerləşdirəcəkdim. Xüsusi olaraq Ramazan ayını gözləyirdim. McKinney kəşfiyyat fəaliyyəti üçün məscidə yollandığı zaman bu addımın onun həyatını dəyişdirəcəyini təsəvvür belə etməyib. Məscidə girdiyim zaman özümü İslam dinini öyrənmək istəyən biri olaraq tanıtdım. O qədər candan yaxın davrandılar ki, məni qucaqladılar, yemək hazırladılar, bütün suallarıma cavab verdilər. O, hücumu planlaşdırmaq üçün getdiyi məsciddə 2 aydan sonra İslam dinini qəbul edib, bir neçə ildən sonra isə söz gedən yerdəki İslam mərkəzinin rəhbəri olub. Öz-özümə düşünəndə deyirəm ki, bu ilahi mesajdır. Rəbbim məni qaranlıqdan çəkdi və məni xilas etdi. Richard McKinney'nin müsəlman olaraq dünyaya gələn, lakin öz dinini yaşamaqdan uzaq olanlara tövsiyəsi də var. İslam dinini araşdırın və ona dərindən yiyələnin. İlkin Əli, ASTV Xəbər. İsveçdə aprel ayı üçün son 68 ilin ən aşağı temperaturu qeydə alınıb. Aprelin ikisində 35 dərəcə şaxta olub. Ölkənin cənubuna yağan güclü qar nəqliyyatın hərəkətini iflic edib, nəticədə kilometrlərlə tıxaclar yaranıb. Bundan əvvəl apreldə ən aşağı temperatur 1956-cı ildə -32 dərəcə olaraq ölçülüb. İndiyə də isə qeydə alınan ən aşağı aprel temperaturu -36.5 dərəcə təşkil edir. Bu, 1915-ci ildə ölkənin şimalında müşahidə edilib. Hörmətli tamaşaçılar, indi də ölkəmizdəki havadan danışaq. Gün boyunca ölkə ərazisində güclü şimal-qərb küləyi əsib, hava şəraiti ilə əlaqədar, xüsusən paytaxtda müxtəlif ərazilərdə təhlükəli vəziyyət yaranıb, hətta xəsarət alanlar da olub. Güclü dalğalar Xəzərdə gəmlərin hərəkətinə də maneə yaradıb. Saat 9:00 proqnozlaşdırılan küləkli hava Bakı və Abşeronu öz ağuşuna aldı. Küləyin sürəti saniyədə 30 metrə çatdı. Günün bu saatında işə, dərsə gedənlər küləyin sözün həqiqi mənasında hücumuna məruz qaldılar. Əhalini də maraqlandırır ki, nə zamana kimi davam edəcək. Küləkli hava şəraiti günün sonuna dək davam etməsi gözlənilir və tədricən günün sonlarına doğru küləyin zəifləyəcəyi proqnozlaşdırılır. Ömrü günün sonuna qədər olan külək dinç dayanmadı, bacardığını etdi. Qatıb qabağına apardığı adamlardan ikisi xəsarət aldı. Səhiyyə Nazirliyinin Elmi Tədqiqat, Traumatologiya və Ortopediya İnstitutundan verilən məlumata görə 2 nəfər xəsarət alaraq onlara müraciət edib. Respublika Təcili və Təxirəsi Alınmaz Tibbi Yardım Mərkəzinə isə 3 ünvan üzrə 4 müraciət qeydə alınıb. İlkin tibbi yardım göstərilib. Güclü külək nəticəsində Suraxanda yaşayış binasındakı mənzillərdən birinin eyvanındakı peyk anteni yerindən qoparaq aslı vəziyyətdə qaldığından ətrafdakı insanlar üçün təhlükə yaratdı. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilas etmə xidmətinin xilas ediciləri vaxtında müdaxilə etməklə təhlükənin qarşısını ala bildilər. Səbai rayonunda isə külək fərdi yaşayış evinin dam örtüyünü apardı. Qonşu evə giriş-çıxış məhdudlaşdı. Bu dəfə də köməyə xilas edicilər gəldi. Külək dənizçilər üçün də təhlükə yaratdı. Güclü dalğalar gəmlərin hərəkətinə mane oldu. Xəzər dəniz akvatoriyasında küləyin sürəti 30 metr saniyə kimi, dalğanın hündürlüyünün isə 4 metrə çatacağı gözlənilir və buna görə də səhər saatlarında artıq limanlar bağlanılıb, gəmilər lövbər sığınacaqlarına yerləşdirilib və mütəxəssislərimiz tərəfindən gəmilərin təhlükəsizliyi nəzarət altına alınıb. Belə hava şəraiti nə zamana dək davam edəcək?
Sabah hava necə olacaq? Aprelin 5-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim canıb qərb küləyi əsəcək. Havanın temperaturu gün orta saatlarında 13-18 dərəcə isti olacaq. Bölgəyə gəldikdə aprelin 5-də Azərbaycanın rayonlarında əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq, lakin 5-i axşam şimal və qərb rayonlarından başlayaraq 8-i axşamadək ara bir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Hava dəyişkən olsa da müsbət əhval-ruhiyyəniz dəyişməsin. Röya Qarabağlı, David Nuraşvili, ASTV Xəbər. 051-511-1956 ASTV Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradlarınız var idi. WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Və hörmətli tamaşaçılar, ASTV Xəbərin əsas buraxılışını təqdim etdik. Bizi sosial şəbəkələrdən də izləmək olar. Diqqətiniz üçün təşəkkür edirik. Sağlıq olsun təki, yenidən görüşəcəyik.